Salam dostlar. İnşallah 18.05'te bugün gəlcək Moldayam. Bərabər izləyəcəyik, Selfnazı bərabər güləcəyik. Amma ondan öncə bir açıqlama vermək istəyirəm. Selfnazı ilk olaraq izləyib, ürəkdən gülüb, təəssüratlarını mənlə bölüşən insanların şərhlərini paylaşmaqda məqsədim. Həmin vaxt bu şərhləri mənim Selfnazım, stand-up show'um, vizyona girməmişdən öncə 2 il yarımlıq əziyyətimi kölgə salmaq istəyənlərə göstərməkdir. Bax bu şərhlərə baxın, məncə artıq yetər. Bəsdir. Özümüz özümüzü sevməyin zamanıdır. Seanslara baxın, online baxın, görün insanlar stand-up'ı necə sevir. Yetər məncə. Gülməyin zamanıdır. Sadəcə gülün. Əgər kimsə ürəyincə deyilsə də, baxıb keçə bilər. Ürəyi bulandırmayaq. Öpürəm sizləri, var olun sizin sayənizdə. Stand-up artıq Azərbaycandadır. Çox sevincliyəm. 6 illik əziyyətimiz yerdə qalmadı. Təşəkkür edirəm hər bir.